xalqın başına corab hörən, belə deyək, bir orqandır ki, oturub orada, adları deputada xalq üçün çalışmır. Xalqın elçiləri yox, xalqın qatilləridir belə. Çünki qətiyyən xalq üçün çalışmırlar. Ancaq özlərini, öz mənafələrini, öz maddiyyatlarını düşünürlər. Mən belə kəskin danışmamı siz minimum əmək haqqına dediniz. Minimum əmək haqqı bugün Azərbaycanda yaşayış meyarından da aşağıdır. Bugün yaşayış meyarı haradasa, bəlkə də səhv edərəm, 170-180 manat arasında götürülürsə, minimum əmək haqqı 130-140 manat arasında götürülür. Hörmətli o Milli Məclisdə oturan deputatlara bir sual vermək lazımdır ki, o minimum əmək haqqı ilə bir günlük bir restoranda bir yeməyinin qiymətini ödəyə bilərmi? Onların yeməyinin, Azərbaycanın xalqının yox. Amma buna baxmayaraq, utanmadan, qızarmadan dayanıblar orada Azərbaycan xalqının, xüsusən də o Hadi Rəcəbli. Minimum əmək haqlarından danışır, ölkədə yaşayış səviyyəsi belədir, yüksəkdir, filandır, bəsməkandır. Gəlsin bugünkü gün o minimum əmək haqqı ilə yarım aylıq, 15 günlük. 15 günlük bazarlığın eləsin, 4 nəfərlik bir ailə üçün. Görək, çatacaq mı 15 günə ki, minimum əmək haqqından, belə ölkədə vəziyyətin yaxşı olmağından, işsizlikdən danışırlar. Yaxşı, özlərini isə dayanmadan əmək haqlarının qaldırılmasından tələb edirlər. Hətta dünənki günə Qüdrət Həsənov deyir ki, deputat maaşı ilə ev almaq mümkün deyil. Bu, biabırçılıqdır, valla biabırçılıqdır. Bilmirək, bu xalqı ələ salırlar, bu deputatlar ya özlərini ələ salırlar. Nə demək istəyirlər bununla? Bu xalqı əməlli başlı mədəni söhüşdür. Biz yaşaya bilmirik, maaşımızı artırın, artırdılar. Ev şəraitimizi yaxşılaşdırın, indi ona da nail olacaqlar. Bəs yaxşı, bu qədər özünüz üçün çalışdığınız halda bircə dəfədə bu xalq üçün çalışın da, bu millət üçün çalışın. Sədiq xanım, sözsüz ki, inandırıcı görünmür ki, hansısa deputatın hazırki maaşının 200-300 manat qaldırılması onlara arası bir, belə deyək, böyük bir dəstək olandır. Çünki onların maaşı elə də ehtiyacı yoxdur. Ən azından qıraqdan belə görülür. Və sizcə səbəb nədir? İclaslarda belə bir təklif edirlər ki, bizim maaşımızı qaldırın. Yəni, çatmır pulumuz bizə. Bilirsiniz, insan belə bir varlıqdır ki, belə insan nə qədər çox qazandıqca, nə qədər çox qazandıqca daha da acılaşır. Daha da gözü acalır. Daha da acgözlük yaranır. İstəyir, bunu bəlkə də təhqir kimi qəbul edərlər. Təhqir deyil, bu fəlsəfədir, bu insan psixologiyasıdır, belədir. Deputat bilir ki, mən bugünkü gündə xalqın bir kasıb nümayəndəsiyəm, bilirəm mənim evimə gələn aylıq gəlir 200 manatdır, 150 manat, buna görə büdcəmi qururam. Mən gedib, məsələn, baxıram, arzuladığımı yox, istədiyimi yox, zərurət olanı alıram. Amma deputatlarımız isə, onların ərköyün balaları isə, onlar arzularının da yuxarılara əl çatmaz olanlara can atırlar. Ona görə onları qani eləmir o maaş ki, mənim belə deyək ki, oğlum dünən bir həftə bu maşını sürübdü, bir həftə də dostları gəldi ki, yox, mənim dostlarım filan maşını almalıyım, buna görə onlara pul çatmır.